Ümumiyyətlə mən deməzdim Rasim müəllim, siz 20-ci əsr deyir, ümumiyyətlə tarix boyu dövlətlər, imperiyalar daim ticarət xəritə, ticarət yolları uğrunda ciddi şəkildə mübarizə aparıblar və eyni zamanda həmin o yolların təhlükəsizliyi, həmin o yolların quldurlardan, deməli ayrı-ayrı təhlükələrdən qorunması istiqamətində vahid mövqe sərgiləyiblər. Ona görə yəqin ki xatırlayır ki, tarixi İpək yolu olub, eyni zamanda Hindistanın axtarılıb tapılması, Amerika qitəsinin axtarılıb tapılması və bir sıra digər məsələlər olub ki, bu gün də tarix üçün ən aktual və prioritet məsələlərdən biridir və hesab edirəm ki, bugün Zəngəzur dəhlizinin də yerləşdiyi şərqdən qərbə keçəcək uzun və eyni zamanda təhlükəsizliklə təhlükəsizlik çətiri altına alınacaq iqtisadi nəqliyyat və kommunikasiya xətti Azərbaycanın tam şəkildə mərkəzində yerləşdiyi bir coğrafi region olacaq. Yeni dünya düzəni üçün ən aktual məsələlərdən biri də məhz budur. Çünki dünya siyasətinin özü belə dünya iqtisadiyyatından asılıdır. Hər bir siyasətin təməlində iqtisadi amillər durur və bunlar bir-birlə tam şəkildə bağlı olan məsələlərdir. Və əgər iqtisadiyyat yoxdursa və iqtisadi təhlükəsizlik yoxdursa, nəqliyyat iqtisadi kommunikasiyaların rahat və azad şəkildə işləməsi mövcud deyilsə, artıq yeni dünya düzənindən də söhbət, ümumilikdə dünya düzənindən də söhbət belə gedə bilməz və məhz buna görədir ki, artıq köhnə dünya düzənində mövcud olan iqtisadi layihələrin, iqtisadi xətlərin, yolların keçdiyi ərazilər bugün münaqişələrlə, təhlükələrlə deməli, dolu olduğuna görə artıq dünyada yeni dünya düzəninin formalaşmasına ciddi şəkildə ehtiyac var və artıq bu yeni dünya düzənində Azərbaycanın da mövcud olduğu bu iqtisadi yolda düşünürəm ki, dövlətlər bütün güclərini, bütün imkanlarını ortaya qoyub həmin o yolun təhlükəsizliyi təmin etmək istiqamətində adımlarını atacaqlar ki, bunlardan biri də təbii ki, Azərbaycan ərazisidir, Azərbaycanın yerləşdiyi Cənubi Qafqaz regionu.